Salam, mən Elnur müəllim. Müəllim İnkişaf Mərkəzinə riyaziyyat müəllimi. Sertifikasiya hazırlaşan müəllimlər üçün dəstək xarakteri olaraq bir neçə ehtimal məsələsinin həllini paylaşmış olacağıq. İlk öncə suallarımızı səsləndirir, sonra izahını vermiş olacağıq. Birinci sual. Sual 1. Torbada 7 ağ, 8 sarı, 6 mavi top var. 7 ağ, 8 sarı, 6 mavi top var. Torbadan ən az neçə top çıxarmaq lazımdır ki, sarı topu çıxartdığımıza əmin olaq? Biz ehtimal məsələlərini həll edən zaman özümüzü ən şanssız insan kimi düşünsək, bizə daha çox köməkçi olar. İlk öncə biz çıxartdığımız toplardan 7 top çıxartdıq, 7-si də ağ oldu. Sonra 6 top çıxartdıq, 6-sı da mavi oldu. Sonra çıxartdığımız bir top sarı olacaq mütləq. Yəni burada da toplasaq 7 üstə 6 13, 13 üstə 1 bərabərdir 14 top. Ən az 14 top çıxarmalıyıq ki, biz sarı topu çıxartdığımıza əmin olaq. Sual 2. Torbada 12 ağ, 15 mavi dokuz qara top var. Torbadan neçə top çıxarmaq lazımdır ki, hər rəngdən olmasına mütləq diqqət etmək lazımdır. Yəni, torbadan ən az neçə top çıxarmaq lazımdır ki, mütləq hər rəngdən olsun. Bunun üçün ilk öncə dediyimiz sözü xatırlasaq, 15 top çıxartdıq. 15, yəni torbadan çıxartdığımız topların 15 dənəsi mavi oldu. Sonra yenə top çıxartdıq. 12-si də, yəni ardbarda ağ top oldu. Sonra çıxartdığımız top mütləq və mütləq qara rəng olmuş olacaq. Bunları toplasaq 15 plus 12, 27 plus 1, 28 top çıxarmaq lazımdır ki, hər rəngdən olması mütləq olsun. Sual 3. Torbada 10 ağ, 10 mavi, 10 ağ, 10 mavi, 10 yaşıl top var. Neçə top götürmək lazımdır ki, hər rəngdən ikisi olsun? Hər rəngdən ikisi olsun. Bu zaman biz 10 top götürsək, onu da ağ, digər 10 top götürsək, yenə onu da mavi. Sonra götürdüyümüz 2 top mütləq yaşıl olacaq. Və bizim götürdüyümüz top hər bir topdan 2 dənə olmuş olacaq. Ən az hər topdan 2 dənə, yəni hər rəngdən 2 dənə çıxarmış olacaq. Toplasaq
cəmi 22 top etmiş olacaq. Eyni sual tipində, yəni yazdığımız top sayına uyğun sualın tərzini dəyişdirsək, elə etməliyik ki, eyni rəngdən 3 ədəd olsun. Fərq etməz, 3 dənə ağ da olsa olar, 3 mavi də olsa olar, 3 yaşıl da olsa olar. Amma hər rəngdən 3 dənə olsun. Biz bunu yazaraq göstərməliyik ki, 2 top götürdük, ikisi də ağ oldu. Növbəti 2 top götürsək, ikisi də mavi oldu. Növbəti yenə 2 top götürsək, ikisi də yaşıl olacaq. Ağ, mavi, yaşıl. Sonra götürdüyümüz bir top isə hər hansı bir rəngdən biri olacaq. Yəni, ümumi şəkildə toplasaq, 2 plus 2 plus 2 plus 1, bu da eləcək 6 top plus 1, cəmi 7 top götürmüş. 7 top götürmüş olmalıyıq. Növbəti sual tiplərimizə keçid edirik. Sual 4. Deyir. Qadir sözünün hərflərinin yerini dəyişməklə mənalı və ya mənasız neçə söz düzəltmək olar? Burada hərflərin sayını sayırıq. Sözdəki hərflərin sayını 1, 2, 3, 4, 5. Deməli, 5 faktorial sayda mənalı və ya mənasız söz düzəltmək olar. Bu deyilir 120. Cavab 120. Bəs fərqli bir sual versiyasında desəydi necə olacaqdı? Misal yazdırıq. Qəbələ sözündə olan hərflərin vasitəsilə neçə mənalı və ya mənasız söz düzəltmək olar? Yenə hərflərin sayını saysaq 6 hərf edəcək, yəni 6 faktorial. Bəs təkrarlanan hərflərin sayını necə edəcəyik? Təkrarlanan hərflər ə hərfidir. Neçə dəfə təkrarlanır? 3 dənə. Bölürük 3 faktoriala. Buradan da hesablamış olsaq, cavabımız edəcək 120 üsul. Sual 6. Nənələr sözündəki hərflərin vasitəsilə nənələr neçə mənalı, mənasız söz düzəltmək olar? Buradan da yenə yazırıq. Hərflərin sayı olacaq 7 faktorial bölünsün. Təkrarlanan hərflərin sayına diqqət edirik. Ə hərfi 3 dəfə təkrarlanıb, 3 faktorial vurulsun. N hərfi 2 dəfə təkrarlanıb, 2 faktoriala. Bunu da hesablamaq cavabımızı tapmış olacaq. Yəni, sona qədər davam edib hesablasaq, burada olacaq 4 vurulsun, 5 vurulsun, 6 vurulsun, 7. Çünki 3 faktoriyalla gedəcək, yerdə qalacaq 2 faktoriyal, 2 böləcəyik. Buradan da cavabımızı almış olacaq. 2 vurulsun 5, vurulsun 6, vurulsun 7. Bu da edilmiş olacaq. 2 5-in 10, 10-u 6-ya vururuq 60, 60-ı da 7-ya vururuq 400. 20-70 olacaq.
kaçırma gibi.